M Group Production təqdim edər. Davam ya tamamda, yeni həyəcan, yeni emosiyalar zirvədə. Əvvəl saat-saz, sonra isə fotoğraf işləyən Rahimin pula çox ehtiyacı var. Atamın müaviyyəsini istəyirəm, elətdirəm. Rahimin qazanmaq istəyi sakit təbiətinin əksinə hamını coşdurdu. Sevinç sədalarının əskik olmadığı davam ya tamam yeni gündə, yeni efir saatında. 22 yanvar saat 18-də gözünüz ATV-də olsun. Sponsorlar: Kapital Bank, Baxel, Live Hospital.